Bu videoda 2023-cü ildə yanvar ayında keçirilən sınaq imtahanını görmüş olacaqsınız. 51-ci sualımız həkim münasibətlərlə bağlı bir sualdır. Baxın, ardıcıl olaraq fiqurumuz hərəkət edib. Diqqətlə baxmış olsak, baxın, fiqurun bu qara hissəsi baxır sağa aşağı doğru. İkinci çəkildə isə həmin hissə baxır sol yuxarı doğru. Deməli, fiqurumuz 90 dərəcə sağa təqribən istiqamətdə hərəkət edir. Sol şava baxan oxumuz burada baxır sol yuxarı. Deməli 190 dərəcədə saat əqrəbi istiqamətində hərəkət etsə, sol yuxarı baxan oxumuz baxmalıdır sağ yuxarı. İndiqara hissəmiz olmalıdır sağ yuxarıda. Baxır hansı variantlarda sağ yuxarıda verilib? A variantında və C variantında. Amma diqqətlə baxmış olsaq, baxın bu fiqurun qara hissəsi ilə burdakı xətlərim. Xətlər solda qalır, qara hissə sağda qalır. Yenə Uyğun olaraq müvafiq qaynaqlıq ödənməliydi. Yəni fiqur bütün şəkildə fəransa bağlantı qopmamalıdır. Yenə yəni, bu hissə solda qalmalıdır, qara hissə sağda qalmalıdır. Baxın, ona uyğun variant yenə 3-cü də C variantıdır. Bu xətlərim qalır solda, qara hissə qalır sağda. Digər tərəfdən burada isə baxın, ardıcıllıq pozulmuşdur. Bağlantı pozulmuşdur. Qara hissə yuxarıda solda idi. Bu xətlər isə sağ tərəfdə qalmışdı, yanlış idi. Xətlər sol tərəfdə, qara hissə sağ tərəfdə olmalıdır. Deməli doğru variantım C variantı olmuş oldu. Növbəti baxacağıq 52-ci suala. İndi diqqətlə baxmış olsaq, baxın, 2 dəfə kvadratım yuxarıda gəldi, 2 dəfə solda gəldi. İndi deməli 2 dəfə gəlməli də aşağıda. Aşağıda olmayan variantlar silmiş olsa, qalıq 2 variantımız. Daha sonra baxaq xətlərə. Baxın, xəttimiz baxır sola, baxır sağa. Baxır yuxarı, aşağıya baxır. İndi sağa baxırsa növbət hara baxmalıdır? Sola baxmalıdır. Sanki baxın, bir dəfə sola baxırsa, bir dəfə onun əksinə baxır. Bir dəfə yuxarı baxırsa, bir dəfə onun əksinə baxır. Bir dəfə sağa doğru baxırsa, bir dəfə də onun əksinə doğru baxmalıdır. Deməli, xəttimiz də sola baxsa, sevariantımız doğru olmuş olacaq, çünki dedə xəttimiz yuxarı baxırdı. İndi 53-cü suala baxmış olacağıq. Cədvəl, qrafik, diaqram mövzusu ilə bağlı bir sual tipidir, elə də çətin deyil. Yazılıb ki, dövlət Belə bir xidmətə işə qəbulla əlaqədar keçirilən imtahanda təqdim olunan yüzdelik tapşırığın bloklar üzrə paylanmasını göstərən diaqramdan istifadə edərək suallara cavablandırın. Baxın, hüquqşünas ixtisası üzrə ümumi də olan suallar bu qədərdir. Baxın, kənardakı dairəvi hissədir. Ümumi suallar üzrə olan suallarsa baxın, bu dairəvi diaqram üzrə verilib. İndi keçək aşağıdakı hissəyə, ümumi baxaq, göstəricilərimiz nələrdir? Diqqətlə verilmiş məlumatları oxumuş olsaq, Baxın yazılıb ki, ümumi sahə üzrə imtahanda iştirak edən namizəd 5 blokdan birinə aid olan test suallarının 14%-ni doğru cavablandırıb. Bu şərt hansı blok üzə təsdiqin tapsa, keçid balını, yəni 70 balı toplaya bilməz. İndi əsas məsələ qrafikanı analiz etməkdir. Baxın bizdə ümumi sahə deyildi çünki aşağıda baxın ümumi sahə üzrə yazılmışdı. Deməli ümumi sahədə isə bizdə burada hüququn sahəsi üzrə verilmiş qiymətlər lazım deyil. Ancaq ümumi sahə üzrə verilmiş məlumatlardan istifadə etmiş olacağıq. Bu halda baxın yazılmışdı ki 14%-ni doğru cavablandırıbsa ümumi 70% toplaya bilməyəcək. Hansı hissədə olacaq bu qayıdığın hansı hissə dədəmiş olacaq? Artıq məntiqən düşünməliyik ki ümumi 70 bal toplamalıdır elə deyil, deyil bu. Hamsının cəmi nə cəmi verir? 100 bal vermiş olur. Baxın 35, 15, 15, 15 və 20. Bunların hamısını toplaymış olsaq, bizə bütövlükdə verəcək 100-ü. Deməli, bu 100-dən 70-ini toplamalıdır ki, bu keçsin. Amma bizdə şərtdə verib ki, hər hansı bir blokda 14% doğru cavablamış olsun, ümumilikdə 70 bal cəmi keçə bilməz. Bu halda biz elə düşünərdik ki, baxın, çox olan hissədə, yəni bu 35 ballıq sualda 14%-ni cavablamış olsa, yəni qalanı cavablamamış olsa, böyük ehtimalla bu keçə bilməyəcək. Çünki əsas hissəm burdadır. Əsas balı mənə yəni, bu 35 suallıq hissə vermiş olur. Biz indi nə edirik? Bu 35 ballıq hissəni silirəm. Baxın, hələ ki saxlayıram da. O, digərlərini toplayacam. 15, 15, 15, 15. Bu bizə verir 45-i. 20 də burada 65 bal. 70 bal üçün neçə bal lazımdır? 5 bal lazımdır. Əgər 35-in 14%-i bizə 5 bal vermiş olsa, bu deməkdir ki, keçid balını topluyur. Verməsə, demək ki, keçid balını toplaya bilmir. İndi 35 sualın 14%-ni doğru cavablandıran bir tələbə. Ümumiyyətlə neçə bal toplamış olacaq? Baxın, müəyyən qaydada silah aparmış olsaq, ixtisarlarımız yetisə məsələn 5-ə, burada qalacaq 7, burada qalacaq neçə? 20. Yenə ixtisar yetisək burada təqribən 2-yə, burada 7 qalır. Burada da qalacaq 10. Baxın 7 * 7 = 49 49-u 10-a bölsək 4,9 alınmış olur. Deməli, əgər 35 ballıq hissədəki sualların 14%-ni doğru cavablasa, qalanını doğru cavablamamış olsa, bu həmin hissədən 4,9 bal toplayacaq. Yəni 35 balın 4,9-unu 49 toplamış olacaq. Digərləri düşünək ki, hamısını doğru toplayıb ümumi 65 bal alıb. Amma 5 bal da lazımdır ki, keçsin. 35 ballıq hissədə əgər 14% cavablasa, 4,5 4,9 bal toplasa, ümumi bal nə qədər olacaq? 65 + 4.9. Bu da bizə verəcək 69.9. Baxın, 70 bal keçə bilmədi. Deməli, əgər 35 ballıq hissədə 14% cavablasa, digərlərini hamısını cavablamış olsa belə 70 ballı limitini keçə bilməyəcək. Bizdə indi 35 olan hissə hansı hissədir? Baxın, kiçik-kiçik nöqtələr verilib. Həmin onda uyğun gəlir, mürəddət düşünmə. Mürəddət düşmür. 35 sualımız var. Bu 35 sualınə görə 14% doğru cavablıb, qanın doğru cavablamasa Digərləri 100% cavablamış olsa belə keçid balını toplaya bilmir. Deməli cavabımız olar E variantı. Yenə kəs edirik. Növbəti sualımıza 54-cü sualımız fəzə fiqurlarla bağlı bir sual tipidir. İndi diqqətlə baxmış olsaq, baxın bu tərəfin üstündə x var, sağında belə bir kvadrat verilib və şərtdə yazılıb ki, verilən kubun ixtiyari çevrilməsi nəticəsində alınan kubu tapın. Kubun bütün üzlərindəki naxışlar fərqlidir. Şimdi bir bir variantları yoklanmış olsak. Bakın eğer A varyantı doğru olmuş olsa bu tarafın üstünde x olumlulukta sağ taraf burada bakın bu figür verilmelidir. Buradan baxıram. Bəli, hem bu tarafın üstünde x var. Sağında burada bu figür var ama figürün mövqeyi doğru değil. Bakın buradaki qara kisi kvadratım sol tarafta bakın önde verilmiş bu tarafa Amma Ama isə ona bitişik değil. İstenilen halda İstiqamətlər doğru göstərilmiş olsa belə fiqurların əlaqəsi doğru deyil. Bu qara kvadrat baxın, bu tərəfə bitişməmişdi. Qara kvadrat bundan uzaqda qalmışdı. Amma burada baxıram ki, bu kiçik qara kvadrat bu tərəfə bitişib. Deməli A variantı yanlışdır. Daha sonra baxaq B variantına. Baxın B variantında yenə diqqətlə baxmış olsa, bizim bu kiçik qara kvadratımız yenə baxın, həmin tərəfə bitişib. Qara kvadrat həmin bu tərəf olan küncə bitişib birbaşa. Amma burada gördüm ki, bu kiçik qara kvadrat bu tərəf, baxın bu fiqurlar olan tərəf, kiçik kvadratlar olan tərəfə bitişməyib. Ondan uzaqda qalıb nisbətən. Deməli B variantı da yanlışdır. İndi baxırıq C variantına. Əgər baxın bu kiçik kvadrat sol tərəfdə olduğu halda, üzərində belə bir fiqur var. Sandır baxın belə bir fiqur verilib. İndi görək bu kiçik kvadrat önündə sol aşağı üç üstə verildiyi halda bu vəziyyəti biz necə yarada bilərik? Baxın, əgər mən bu fiquru bir dəfə yuxarı aşağıdır, bir dəfə sağa doğru fırlatmış olsam bu kiçik kvadratın bücəcək yönə. Bunu necə görə bilərəm? Təsəvvür etməkdə çətinlik çəkirsə, verilmiş kubaçmağa çalışın. Birinci bizə verilmiş əsas kubaçmağa çalışsaq, baxın belə bir vəziyyət alınmış olacaq. Daha sərqəli çəkim ki, daha aydındır görə biləsiniz. Baxın, bu olsun bizim yuxarıdakı xisimiz. Bu olsun öndəki bizim fiqurumuz. Burada kvadrat var, bir dənə kiçik və eyni zamanda burada da bir dənə kiçik kvadrat var. Belə bir tərəf verilib. Sağında isə baxın, belə bir fiqurumuz var. İndi C variantdakı vəziyyəti tam doğru olub-feyelanış olduğunu sübut etmək üçün yenə açmış olacağıq. Baxın, bu olsun bizdə sol aşağıda kiçik kvadrat, üstündə belə bir üçbucaq. Daha sonra sağ tərəfində isə baxın belə bir fiqur verilib. Bunun doğru olmadığını hardan görmüş olacağam? Baxın, əgər Sol şaq gündə kvadrat olduğu halda, kvadratın üstü nə olacaq? Üçbucaq olmuş olacaq. Sağında isə belə bir fiqur. Amma mən buradan baxın, ox istiqamətində baxsam, sanki siz bir dəfə kitab səhifəsini çevirirsiniz, açdıqdan sonra kitab səhifəsini çevirsə, çevirmiş olsaz, daha rahat görəz hissəsində bunu. İndi diqqətlə baxsaq, baxın, kiçik kvadrat olan tərəfdə sağdan sola doğru baxıramsa, baxın, kvadratın üstdə bu tərəf var, sağında isə x verilib. Amma C variantında kiçik kvadrat solda, aşağıda olduğu halda kiçik kvadratın üstünde tamamilə başqa bir tərəf, sağında yine tamamıyla başka bir tərəf var idi. Deməli bu şəkil C variantı doğru değil. İndi baxırıq D variantına. D variantına diqqətlə baxmış olsaq, baxın x-in üstündə sağında bakın belə bir tərəf verilib. x-in üstündə kvadrat olması üçün mən buradan bakmış olacam. x-in üstündə kvadratı. kvadratdır, sağ tərəfə bu figür düşmüş olur. Sübut etmək üçün yenə istəsəm bu kubu rahat şekilde atabilirim. Baxın bu şekilde kubu açmış olsaq, bu bizim əsas fiqurumuzdur. əsas verilmiş şəklimizdir. İndi digər tərəfdən isə D variantını açacam və hər iki variantı müqayisə etmiş olacam. Bu olsun bizim əsas şəklimiz. İndi D variantında yenə həmin bu hissədən açacam. Baxın burada olacaq x, x-in üstündə var bizdə kiçik kvadrat, sol yuxarı künc üstəki kvadrat verilib və sağ tərəfdə belə bir fiqur verilib. Yəni diqqətlə baxmış olsaq görək vəziyyət doğrudur ya yox. Baxın burada baxıram ki x-in üstündə kiçik kvadrat olanda sağında bu fiquru var. Eyni vəziyyəti qurmaq üçün baxın burdan baxacam. Hansı istiqamətdən baxım? Bu istiqamətdən baxmalıyam. X-in üstünə kiçik kvadrat yoxdur burada. Deməli x-i bir dəfə sağa işltməliyəm ki, bura x-in üstünə kiçik kvadrat olsun. Bu tərəfə bir dəfə sağa doğru aşağı işltmiş olsa, baxın bura doğru. Baxaq görək necə bir vəziyyət alınacaq. Sanki bu x burdan sağa doğru bir dəfə aşağı anda, baxın, alınacaq belə bir vəziyyət. İndi burdan baxıram ox istiqamətinə baxdıqda x-in üstə 2 kvadrat olanda həqiqətən sağ tərəfinə bu düşəcək. Normalda hal hazırda baxın bu tərəf solda görsənə bilər. Amma biz yuxarıdan aşağı baxırıq axı. Yuxarıdan aşağı baxanda yazılarımız necəksə dəyişilsə, 180 dərəcə fırlatmada burda da mövqelərimiz 80 dəyişəcək. Yəni yuxarıdan aşağı tərsinə fiqura baxıramsa, normalda solda görsənən baxın bu tərəfimiz sağda olmuş olur. Yəni x-in üstündə kiçik kvadrat olduğu halda sol tərəf nə daha doğrusu sağ tərəfində baxın belə bir kvadrat olmuş olacaq. Deməli həqiqətən D variantı doğrudur. Buna görə D variantına götürmüş olacam. Əgər Təsəvvür etmədi çətini çəkirsə, vermiş fiqur atsın. Deməli baxın, bu fiqurla bizim burada yaratdığımız fiqur eyni fiqurdur. Eynidirsə, deməli D variantım doğru olmuş olacaq. 55-ci sualımız bir Sudoku sualdı. Sudoku-da bilirdi ki, sətir və sütun daxilində eyni zamanda blok daxilində təkrarlanma olmamalıdır. Məsələn, baxın tutaq ki, burada 2 var. Deməli sətir üzrə artıq heç bir yerdə 2 ola bilməz. Eyni zamanda həmin 2 burada deyə baxın bu sütun üzrə heç bir yerdə 2 ola bilməz və blok daxilində də 2 təkrarlanmalı deyil və ya digər bir, hər hansı bir rəqəmimiz blok daxilində təkrarlanmalı deyil. Məsələn, 2 burada var deyə artıq baxın bu xanaların heç birində mən 2 yaza bilmərəm. Çünki yerə yazmış olsam blok daxilində təkrarlanma olacaq. İndi A və B-ni tapıb biz daha sonra onun cəmləməyini müəyyən etməyə çalışmalıyıq. Hansı hissədən başlamalıyıq? Harda ki rəqəmlər daha çox verilib, oradan başlamaq lazımdırsınız və ya yəni hər hansı bir sütunda və ya sətirdə və ya blok daxilində rəqəmi çox istifadə olunubsa, oradan başlayacaq və ya hər hansı bir rəqəmimiz daha çox istifadə olunubsa, o rəqəmi digər bloklara və ya sətir-sütunlara birləşdirməyə çalışmış olacaq. Və bu tip suallarda çalışın birinci bloklardan başlayın. Bloklardan başlamaq daha rahat olar adətən və bu şəkildə fərqli bloklardan başlayın. Baxın, mən beşi bu sütun artıq burada yaza bilmərəm. Bu blok daxilində bu üç xana yaza bilmərəm. Çünki baxın, sütunda 5 varsa, bu sütunda heç bir yerdə 5 olmayacaq. Deməli, mərkəzdə bu blok daxilində 5 ancaq bu hissəyə düşmüş olur. Baxın, daha sonra hər hansı başqa bir rəqəmə keçmiş olsam, mən 1 buraya yaza bilmərəm. Eyni zamanda 1 yaza biləcəyim 2 dənə yer var. 2 dənə bu xana var, amma hələ ki 2 ehtimal var deyə saxlamış olacağam. Daha sonra baxın, mən bu blok daxilində bir rahatlıqla yerləşdirə bilərəm. Necə yerləşdirəcəm? Bilirəm ki, baxın, bir bu blok daxilindədir. Burada artıq heç bir yeri bir yaza bilmirəm. Bir yaza bilmirəm deyir. Bir avtomatik hansı hissəyə düşmüş olur? Baxın, bu sətirdə bir hara düşmüş olur. Həmin sətirdə bir düşəcək bura. Artıq biri bu hissəyə yazdımsa, baxın, bu blok daxilində heç bir yeri bir yaza bilmərəm. Daha sonra biri hansı hissəyə yaza bilərəm? Baxın, dedik ki, bu hissələrə bir yaza bilməliyik. Daha sonra baxın, bu sətirə, bu sütuna bir yaza bilməliyik. Deməli, biri yaza biləcəyi baxın, bu aşağıdakı blok daxilində yeganə yer haradır? Baxın 5-in bu yanı. Bu blokun yanında, baxın bu blokda 1 yaza biləcəyim yer qalır bu 5-in yanında sağ tərəfi. Daha sonra keçəcəyik başqa bir hissəyə. Baxın bu sütunda artıq 1 var, 2 var, 4 var. Əskik olan 3 və 5-dir. Bu sütunda hələ 3 və 5 yazmana çalışsam, bura 3 yaza bilmərəm, çünki baxın blok daxilində 3 var. Deməli 3 düşəcək bura. Avtomatik baxın 5 düşür bu hissəyə. Mən indi 5-i hər hansı başqa bir sətirə yazmana çalışsam, baxın 5-i bu sütunda artıq yaza bilmərəm nə edəydim? 5 və 3-ü yazmaq istəsəm, hansı sütuna yazacağam? Baxın, bu xanaya heç birini yaza bilmərəm. Deməli 5 düşəcək məcburi olan hissəyə, baxın bu hissəyə düşmüş olacaq. 1 3 5 var. 2 ilə 4 çatışmır. Hələ ki hər ikisini 2 və 4-ü bura yaza bilərəm deyə saxlamış olacağam. Daha sonra keçirəm fərqli bir hissəyə. Məsələn, hansı hissədən gedə bilərik? 3 5 var burada. 1 2 4 çatışmır. 1 2 4-ü yazmağa çalışsaq Məyin yenə ehtimallarımız yaranacaq deyək. Onu yazmağa çalışmırıq. Daha sonra yenə baxın bu sətirdə daha çox rəqəmlər istifadə olunub. 2 3 5, əskikdir 1 və 4. Mən bura 1 yaza bilmərəm çünki sütunda burada 1 var. Deməli 1 düşəcək hara? Baxın, 1 düşəcək bura. İndi 1 2 5 var. 3-lə 4 çatışmir. Mən bura 4 yaza bilmərəm, sətirdə 4 var. 4 düşəcək bura, 3 düşəcək bura. 1 3 4 5 var. 2 çatışmir. Bura yazdım 2-ni. İndi 1 2 3 5. Baxın, 4 çatışmir. Bura yazdım 4-ü. Daha sonra indi B-ni tapmağa çalışməliyəm. 1 4 5 2 ilə 3 çatışmır baxın bu sütunda. Deməli 3 bura yazılmaz. 3-cü sətirdə 3 var. 3 düşəcək bura, 2 düşəcək bura. Növbəti 1 3 5 var. 2 ilə 4 çatışmır. Hələ ki 2 ilə 4-ü B-nin yerinə yaza bilərəm deyə saxlamış olacam. Baxaq məsələn hansı hissəyə. Bu blok daxilində baxmış olsaq, blok daxilində 1 ilə 2 var. Çatışmayan 3 4 5-dir. İndi 3 4 5-i necə yazacağam? Mən baxın bu sətirə 3-4-5 yaza bilmərəm. Daha doğrusu 4 ilə 5 yaza bilmərəm. Çünki 4 ilə 5 satırda də var. Deməli 3 düşəcək bura. Artıq bura 5 yaza bilmərəm. Burada 5 var. Deməli bura düşəcək 4. Növbəti 5 də düşəcək bura. 1-3-4-5 çalışmayan 2 de benim də qiyməti olacaq 2. A oldu 4, B oldu ki, 4, 1, 2. 4 plus 2 də mənə verəcək 6. Deməli Y variantı doğru variantı olmuş olur. 56-cı suala baxırıq. Yazılıb ki, Günay, Ramiz, Sevin, Orxan, Namik ve Ayten yarışmada iştirak ettiler. Her bir iştirakçıya Hər mərhələdə bir sual verildi və hər mərhələdə yalnız bir iştirakçı suala cavab verə bilmədiyinə görə yarışmadan tərk etdi. Günay və Ramiz ən azı 3 suala cavab verdilər. Deməli Günay ilə Ramiz ən azı 3 sual cavab veribsə, bunların nəticəsi nisbətən yüksək olacaq. Deməli bunları nisbətən yuxarı yazıram. Sevincə 2 sualdan çox verilmədi. Deməli cəmi 2 sual veribsə maksimum şəkildə Sevinc Günay ilə Ramizdən aşağıda olacaq. Ona görə aşağı bir sıraya yazdım. Davamında yazdıb ki Orxan Ramizdən tez çıxdı və ایتəndən çox suala cavab verdi. Deməli Orxan Ramizdən tez çıxır və Aitəndən çox suala cavab verirsə Orxan Ramizdən aşağıdır. Eyni zamanda Aitəndə Orxandan aşağı olmuş olacaq. Davamında yazılıb ki, Namiq yarışmanın seçimsindən əvvəl tərk etdi. Namiq də yarışmanın seçimsindən əvvəl tərk edirsə, Namiq seçimsindən aşağı olmuş olur. Günay Orxandan çox suala cavab verdi. Baxın, Günay Orxandan çox suala cavab veribsə, artıq burada təxmini baxın, belə bir sistem qurmuş olacaq axıra qalan 2 yarışçını müəyyən edin. Baxın, axıra qalan 2 yarışçı o deməkdir ki, ən yaxşı neçə göstərmişik? 2 yarışçı. Çünki e, o halda yarışçılar məxəra qalardı ki, bu tip bir yarışmada onlar daha çox suala cavab versin. Deməli, ən çox suala cavab verənlər kimi idi? Günayna Ramiz idi. Cavabım olacaq Günay Ramiz D variantı olmuş olur. Daha sonra 57-ci suala baxacağındı, bir piramida formasında rebus sual verilib bizə. Bu tip rebuslarda demişdik ki, aşağıdakı 2 dənəni alınır, yuxarıdakı baxın burada olan tək fiqurumuz. İndi nə edə bilərik? 1 bir və 1-dən 1 bir alınıb. 1-i 1-ə vural 1 eləyir. Yenə baxın, 1-i 3-ə vural 3 eləyir. Amma davamına baxmış olsaq, məsələn, 3-ü neçəyə vursam 7 eləyəcək? Heç bir ədədə vura bilmərəm. Deməli, burada vurma deyil. Toplanmasına baxmış olsan baxın, 1 + 1 2-ni verir. 2-dən 1-ni necə cavablaram? 1 çıxmaqla ola bilərəm. Eyni qaydada 1-in üzərinə 3 gələrəm 4. 4-dən 1 çıxaraq 3. Və baxın, 3-ün üzərinə bütün üzərinə 1 gələcəm 4-dən 1 çıxacam 3 eyni qayda 5-in üzərinə 3 gəlirəm daha sonra 8 alınır 8-dən də 1 çıxanda 7-ni vermiş olacaq mənə deməli bu halda indi b-ni tapmağa çalışdım 7+7=14 14-dən 1 çıxsaq bizə 13 vermiş olur b-nin qiyməti olur 13 9+13 bizə verəcək neçəsə 22-ni 22-dən 22 1 çıxsaq bizə verəcək 21 c-nin qiyməti oldu 21 a-nın qiyməti 5 idi C-nin qiyməti 21-dir, B-nin qiyməti isə 13-dür. Deməli 21 + 13 bizə verəcək 34-dür. 34-dən də 5 çıxanda 29-u vermiş olacaq. Cavabımız o olacaq. C variantı 29. İndi isə 58-ci suala baxmış olacağıq. 58-ci sualın adı yanaqıram sualdır. Yazıb ki Afrika materik. Baxın, Afrika materiklərdən biridir. İspaniya dövlətlərdən biridir. Hər ikisi nə variant doğru olmuş olacaq? Afina adalardan biri deyil. Afina yarımadadır. Eyini zamanda zirvə Şah dağlardan biri deyil, Şah dağ zirvələrindən biri olardı. Ardıcıl pozulub. Çay dənizlərdən biri deyil, Amerika şəhərlərindən biri deyil. 59-cu suala baxırıq indi. 59-cu sualda baxın, verilmiş fiqrun hissələrini tapmağa çalışmalıyıq variantlardan bir-bir. Diqqətlə variantlara baxmış olsaq indi biraz kiçilt etmiş olacam. Baxın, bir neçə variant var, hansı ki hamısı bir-birinə bənzidir və həqiqətən burda nisbətən bunu təyin etmək çətindir. Amma birbaşa bəzi variantları silə bilərdik. Məsələn, A variantını birbaşa silə bilərdik. Çünki mən bu kiçik kvadratı burada maksimum bu hissədə yaratmış olsam, tutaq ki, burada yaratdım. Bəs digər hissələri, baxın, burdadakı alınan bu kvadrat hissəsini mən bu şəkildə necə yaradacam? Yaratmaq mümkün değildi. Deməli, A variantı yanlışdır. Daha sonra B variantında baxın, bu fiquru təyin etməyim ilkin olaraq düşünürəm ki, çətindir, amma hərəkətə axlayacağam. Çünki rombu çəkmək mümkündür nisbətən, amma kvadratı çəksəm digər hissələri çəkə bilməyəcəydim. C variantına baxıram ki, baxın 2 dən üçbucaqı buna ayıra bilmərəm. Maksum birini burda ayırsam, burada qalan düzbucaqlıdan necə birdən üçbucaq çıxarda? Mümkün deyil. C gedərdi. Eyni də D variantında. Baxın burdakı üçbucaqları mən burada kvadrat hissəsini, düzbucaqlı hissələri necə yerləşdirəcəm? Bu mümkün değildi. O variant da silmiş olsaydıq, eyni qaydada baxın, burdakı kvadrata görə biz E variantı silmiş olsaydıq, elə bizdə hansı variant qalardı əslində? B variantı qalardı əsə indi b variantını necə çəkmiş ola bilər? Baxın, b variantında əsas şəkil buna 1 nömrəli şəkildir. Bunu çəkəy, baxın bu hissəyə. Biri çəkdi bu hissəyə. Növbəti digərləri indi yerləşdirmək lazımdır. Məsələn, düşünək ki, baxın biz də biraz da kiçiyi çəkək. Burdakı 2 nömrəli fiquru deyiləm bura. 2 nömrəli fiqur da baxın çəkəcək bu hissəyə. Bu olacaq 2 nömrəli fiqur. 3 və 4 nömrəli fiqurlar da yəqin olaraq birini bura çəkəcək. Baxın, birini də bura çəkmiş olacaq. Anlayacaq belə bir variant baxırıq ki, həqiqətən B variantı doğru variantdır. İndi 60-cı suala baxırıq. Proqram konsert yazılıb. Baxın, konsertin müəyyən bir proqramı olur. Konsert proqramı və ya ümumiyyətlə konsertin proqramından söhbət gedə bilər. Yəni burada bir cümlə qurmağa çalışacağıq. İndi baxsaq, konsertin proqramı demiş olsaq, malın bazarı ola bilər, binanın lahəsi ola bilər, imzanın sənədcəm olmayacaq. Kataloqun kitabxanası olmayacaq. Eyni zamanda cildin kitabı olmayacaq. Deməli bu variantlar getdi. Qaldı nə? A variantı və C variantı. Demişdik ki, iki variant arasında qalırıqsa, ən uyğun variantı, yəni verilmiş cümləyə ən uyğun variant, verilmiş burdakı ifadəyə uyğun variant seçməyə çalışmalıyıq. Baxın, sanki konsertin proqramı olur, konsert müəyyən bir proqram əsasında keçirilir. Bina isə müəyyən bir layihə əsasında tikilir, hazırlanır. Deməli, C variantı daha uyğundur. Maalesə müəyyən bir bazar əsasında satılmır, yəni burada uyğunluq tam olmuş olmayacaq. Deməli, 60-cı sualda doğru cavab olacaq C. 61-ci suala baxırıq. Sual əvəzinə hansı ədəd yazılmalıdır yazılıb. Deməli, romb, üçbucağ və kvadrat bir-birindən fərqli bir qram natural ədədlərdir. İndi baxıram. Romb və üçbucağın cəmi 10-dur, üçbucağla kvadratın cəmi 6-dır. Minimum romb neçə olmalıdı onu tapmalıyəm. Minimum rombu tapmaq üçün baxın burada 1 verilib. Yoxlayaq görək 1 ola bilərmi? 1 olsa, üçbucağ olmalıdı 9, amma mən bura 9 yazsam, artıq 9 + 100 kvadrat yəni natural ədədlə söhbət gedir. Deməli, müsbət bir ədəd olmalıdı. Natural ədəd sayma zaman istifadə etdiyimiz ədədlər isə 1-dən ə e, bir böyük ədədlərdən istifadə etmiş olacaq və bir rəqəmlə də isə 1-dən 9-a qədər istifadə edəcəyik. Deməli artıq 9 üstə çəkə bilmərəm ki, 6-nı versin. Deməli burada artıq rom 1 olmaz. 2 3 də olmayacaq, çünki istənilən halda gəlib 6-nı keçəcək. Üçbucaqa verdiyim qiymətə sən gəlib 6-nı keçəcək ikinci cəm. Məsələn, cavablara baxmış olsan, 5-i yoxlasaydıq, burada yenə üçbucaqa 5 düşürdü. Baxın, bir-birindən fərqli olmalıdı deyir. Deməli 5 olmayacaq. Əgər 6 olmuş olsa, üçbucaqa düşəcək 4. 6 + 4 bizə verdi 10-nu. Əgər üçbucaq 4 olmuş olsa, baxın kvadrat dolardı 2. Həqiqətən rombun ən kiçik qiyməti nəcis oldu? 6 olmuş oldu. Cavabımız olacaq C variantı. Ardıcılıq sual verir binliyisə, baxın bu sualda bizə deməli 1 2 6 16 artıq bir ardıcılıq var. Düşüncəydik ki, burada bir vurma əməliyyatı var. Davamını gətirə bilməyəcəyik eləsinə. Yəni konkret olaraq 1-dən 2 almış olsaydıq, nə edə bilər? 2-yə vurar. 2dən 2, 2 660 olsa tox 3ə vurar, amma 6dan 16 alın 4ə vurmalıdır əslində, amma vurmayacaq. Deməli burada tamamilə fərqli bir qayda qanunluğu var. Ədədlərin hamısının cüt olduğunu gördükdən sonra belə düşünə bilərdik ki, burada bir 2-yə vurma əməliyyatı olacaq, amma necə həyata keçirir? Baxın, birin üzərinə 2 gəlir. Bu bizə verir 3-ü. 3, -ü. 3 -ü vuracaq 2-yə, bu bizə verəcək 6-nı. Eyni qaydada 2-nin üstə gəlir 6-nı. Bu bizə verir 8-i. 8, 8 2-yə vurur, bu da bizə verəcək 16-nı. Davamında 6^16-nı bu bizə verir 2-ni, 2-ni, daha doğrusu 22-ni, 22-ni vuranda 2-yə bizə verəcək 44-dür. Biz də davamında nə etməliyik? 44-ün üstünə 120 gələcəm. Bu mənə verəcək 164-dür. 164-ü də vuracağam 2-yə. Bu da mənə verəcək neçəni? 324-dür. 328 daha doğrusu. Cavabım olacaq neçə? A variantı 328. 63-də yazdıq ki, verilən şəkildəki xanalara 5, 6, 7 davamında 12, 13 ədədləri yazıldıqda İlk beş xanadakı ədədlərin cəmi 35, son beş xanadakı ədədlərin cəmi 55-ə bərabər olur. 5-ci xanadakı ədədi tapın. Deməli, əvvəldə görürəm ki, verilmiş ədədlərdən baxın, nisbətən kiçik bir ədəd alınıb. Yəni 35 alınıb. Davamını isə 55 alınıb. Deməli, ən kiçiklərə əvvəl yazacam ki, çoxdur belə də dalınmasın. Elə ardıcıl yazsam 5, 6, 7, 8, 9, 10, 11, 12 və 13. Bu şəkildə yazmış olsaq. Baxın, ilk beş xanadakı ədədlərin cəmi 35 olmalıdır. 1, 2, 3, 4, 5 Burada gələn ardıcıllıqda 35 olmalıdır. Baxırıq 5, 6, 11, 11 üstə 7 yəcəsi 18, 18 üstə 8 gəlsək 26, 26 üstə 9 yəcəsi 35. Həqiqətən illardıcı yəhsəq ödüyərmiş. Davamında bizə nə istirir? 55 olmalıdır davamı. Baxın 1, 2, 3, 4. Deməli burdan sayırıq ki 5 olsun. 1, 2, 3, 4, 5. 9 + 1 son 19, 11 burda 30, 12 burda 42, 13 də burda 55. Həqiqətən doğrudur yazdığımız ardıcıllıq. 5-ci xana kədədə istirir bizdən. 1 2 3 4 5. 5-ci xandakı ədədimiz olacaq necə? 9. Cavabımız olacaq D variantı. 64-ün sualına bizə bir cədvəl sual verilib. Demişdi ki, cədvəllərdə nəticə hissəsini fərqləndirə bilmiriksə, bu halda nə etməliyik? Verilmiş ədədlərin və ya ədədi rəqəmlərin cəmininə hasılını bunlara baxmalıyıq. İndi sətir-sətir cəmlərə baxmış olsaq, 6+4 bizə verər 10-u. Üstə 3 gəlsək 13, üstə 7 gəlsək 20, üstə 2 gəlsək 22, daha sonra 23 5 də bu 28 üstə 8 gəlsək 36, üstə 9 gəlsək 45. Deməli sətir birinci sətirdə alanda 45. İndi ikinci sətirə baxaq. 5 + 7 12, üstə 6 gəlsək 18, 1 19, 3 burada 22, 4 burada 26, 2 burada 28, 9 burada 37, 8 burada 45. Baxın, sətir-sətir rəqəmləri cəmlə bizə verir neçəsini? 45. Eyni qaydada 4 1 5. Daha sonra 9 burada 14, 3 burada 17. 2 burada 19 24 30 37. 45 olması üçün bizə neçə lazımdır? 8 lazımdır. Deməli cavabımız olacaq C variantı. 65-ci sualda yazılıb ki, C hərfindən sağda ikinci olan hərflə. Bura qədər oxuduq, saxlayırıq. C-dən sağda ikinci olan hərfi hansıdır? Baxın, 1-ci, 2-ci, E hərfidir. C-dən sağda ikinci olan hərflə, yəni E hərfi ilə H hərfinin soldakı ilk hərf. H-dan soldakı ikinci hərf G-dir. E ilə G arasındakı hərfdən Solda olan ikinci hərf, E ilə G arasında olan hərf F-dir. F-dən baxın soldakı ikinci olan hərf hansıdır? F-dən soldakı birinci hərf, F-dən soldakı ikinci hərf. Deməli, olacaq D variantı. Daha doğrusu, D hərfi cavab olacaq A variantı. 66-cı suala baxırıq. Əvəz etmə üsulundan istifadə edə bilərik. Yaxsan bir tələs tipidir. Bizdən sadəcə bir dairə nəyə bərabər olduğunu tapmağımızı istəyir. Baxın, bir dairə 2 kvadratə bərabərdir. Yenə yəni, burada bir dairəni 2 kvadratə bərabər etmiş olsaq, ki kvadratın cavabı yoxdur. İndi görək kvadratda nə əvəz edə bilərik. Bax kvadrat təyin zamanı bir dənə x-a bərabərdir. İndi baxın bu for, burada verilmiş bu fiqur kvadrata bərabərdirsə, deməli hər kvadratın yerinə bir dənə bundan çəkmiş olsaq, 2 dənə bu şəkildə cavabım da yoxdur. Daha sonra baxıram ki, bir dənə həmin bu fiqurum bərabərdir nəyə? Üçbucağa bərabərdir. x deyil, x-imiz bərabərdir üçbucağa. Əgər x-imiz üçbucağa bərabərdirsə, biz bunları silib yerinə yaza bilərik elə. Üçbucağı hesablayarıq. Bu halda bizdə 1 dənə Bu şəkildə dairə bərabər olacaq. 2dən 3 bizə cavab olacaq C variantı. 67-ci suala baxırıq daha sonra. 67-ci sual şəkil analizi ilə bağlı bir sual tipidir. İndi diqqətlə baxmış olsaq, o qədər çətin bir sual deyildi. Bu tip sualları cavab variantlarındakı fərqləri öyrəşdirsəz daha rahat olacaq. Baxın, A və B variantlar arasındakı bir fərqə baxsaq. A variantında baxın bu hissədə ya kiçik belə bir xəttin verilib. Amma B variantında həmin hissədə xətt sanki bütöv verilib. Əyri gövsüm sanki bütöv verilib. Heç növbədə bu şəkli Bu xəttləsə şəkildə axtarıram. Baxın, əsas şəkildə hardadır? Hansı hissə də verilməlidir? Görürük ki, bu düz xəttin bitiş hissəsidir. Baxın, belə bir fiqr olmalıdır. B-də bütöv şəkildə verilib, amma A variantında yarısı verilib. Baxın, burdakı bu xəttdə bitiş hissədir. Baxın, burada yarısı var. Yarısı da hansı hissə də olacaq? Əgər bu xəttin burada olmuş olsaydı, yarısı da olacaq burada. Yəni bütövlükdə burada bir xətti məsəl şəkildə var. Əsas şəkildə varsa, burada da olmalıdır. Yox, burada yoxdusa, VR var, syar yoxdusa qalan da digərində olmalı idi. Baxıram ki, baxın o xəttin, o qavisvari xəttin bir hissəsi burdadır. Burada verilib. Amma digər hissəsi yoxdur. Sağa var, solu yoxdur. Deməli indi sol olmalıydı. Növbəti sual şəlsinin yerinə sağ olmamalıdır. Bu halda baxıram ki, B də bütöv verilib, yanlışdır. A variantı doğru tərəfi saxlayıram. C variantı baxın ümumiyyətlə sol tərəf verilmiyib, ümumiyyətlə o fiqur vermiyib, yanlışdır. Digər 3 üç variantlər içində də həmin hissədə mənim xəttim var, ona görə hərəkət saxlamış olacam. İndi A və D variantları arasındakı fərqə baxmış olsaq, hansı fərqi görə bilərik? Məsələn, A və D variantları arasında baxın, burada belə bir fərqim var. Amma baxın, bu hissə də burada, baxın, gəlib düşür bu hissəyə. Burada biz əyri xəttim yoxdur. Həmin əyrixə düzəlinə getmiş olsaq Diqqətlə baxsaq görək o əsas şəklimizdə var ya, yox. Baxın, qayran nöqtədan aşağı düşdükdə bu hissədədir. Qayran nöqtədan aşağı düşdükdə baxın, sağ aşağı üçünsdə qalır sanki. Qayran nöqtədan aşağı düşürəm, sağ aşağı üçünsdə olmalıdır, amma diqqət itirəy harda olacaq. Baxın, bu xəttimizə baxın. Bu xəttimiz gəlib düşür bu hissəyə. Bu xəttin sağ aşağısından başlayır, baxın bu şəkildə davam edir. Burdan başlayıb bu şəkildə davam edirsə, burada olmalıdır bir hissədə, baxın bu hissəyə gəlib düşəcək istənilən halda. İndi baxsaq, bu xəttimizi çək-çək. Çək, deməli Hansında var, hansında yoxdur? Onu diqqətlə baxmış olsaq, baxın, burada bütöv şəkildə sanki verilib. Əsas şəklimizdə isə indi diqqətlə baxmış olsaq, ümumiyyətlə baxın, burada verilməmişdi. Diqqətlə bassaq, baxın, burada bu hissədə belə bir xəttim olmalı idi, amma ümumiyyətlə verilməmişdi. Növbəti şəkildə verilməli idi. Baxın, A variantı ümumiyyətlə verilmir, B variantı yanlışdır, qaldı D və E variantları. İndi D və E variantlarında hər ikisində baxın, burada bu xəttim var. Demə hələ ki hər ikisi doğrudur. İndi D və E variantlar arasındakı başqa bir xət, e, fərqi tapmağa çalışsam. Baxın diqqətlə baxsaq, qara nöqtə buradan aşağı düşəndə burada belə bir xəttim var. Burada isə yenə qara nöqtədən aşağı düşəndə burada belə bir xəttim var, amma bu xəttin davamı, baxın, bu hissəsə burada verilmir. D variantda isə baxın, burada belə bir xəttim var. İndi gəlirəm yuxarıki şəkllə. Burada qara nöqtədən aşağı düşdükdə, baxın, qara nöqtədən aşağı düşdükdə ortadan sağa doğru bir xəttim gedir. Yəni baxın, bu hissələdə belə bir xətt də olmalıdır. İndi diqqətlə baxsaq, Bu xəttim əsas şəkildə verilmiyib. Yəni burada bu şəkildə verilmiyibsə, digər hissədə mütləq verilməlidir. İndi baxıram. Baxın, orada verilməmişdi amma burada verililib. Deməli, D variantı doğrudur. Amma baxın E variantında bu hissədə belə bir xəttim yoxdur. Burada bir əyri xəttim yoxdur. D variantı yanlışdır, cavab olacaq D variantı. 68-ci suala indi diqqətlə baxırıq. İki cür həll edə bilərdik. Bir bütün rəqəmləri cəmməmiş olsaydıq, 7 + 6 = 13 + 6 = 3 burada 16, 2 də burada 18. Baxaq toğurulmuş ədədlər 7 6 13 14 16 18 doğrudur. 8 2 10 4 4 8 18 bir də burada 19. Növbəti baxın bunu bilirik. 9 1 10 1 burada 11 3 burada 14 7 burada 21. Baxın 18 19 deməli indi gəlməlidir 20, sonra gəlməlidir 21. 20-yə tamamlanan ədədi düşünəcəyik. 7 + 6 13, 4 də burada 17. 20 olması üçün 3 lazımdır. Cavabımız olacaq C. Bəs növbəti qayda qanluğumuz necə idi? Növbəti qayda qanlomuzda da eyni cavabı almış olacağıq. Baxın, nə edə bilərik burada? Sanki biz burdakı 12-ni vurmuşuq 6-ya, alınıb 72. Yenə burdakı 21-i vurmuşuq 4-ə, alınıb 84. Baxın, indi nə etməliyik? Burada bir ədədimiz olmalıdı. Bunu 2-yə vurduqda 72 almalıyıq. Deməli, bu nəcis olar? 36 olar ki, 36-nı 2-yə vurduqda 72 alınsındı. Mən həqiqətən sual şəxsləsin olacaq 3. Hər cavabda eyni variant təklif olunurdu. C variantı alınırdı, doğru olmuş oldu. 69-da yazılıb ki, "A n-dan sonra ədədi B-dən 2 dəfə böyükdür." Deməli, A B-dən 2 dəfə böyükdürsə, A = 2B-yə. A normalda B-dən böyükdür. Neçə dəfə böyükdür? 2 dəfə. Mən deməli B-ni 2-yə vurmalıyam ki, A-ya bərabər olmuş olsun. Daha sonra B isə V-dən 5 dəfə kiçikdir. B = nə? Baxın, V-dən 5 dəfə kiçikdirsə, V deməli B-dən böyükdür. Bu zaman V bərabər olacaq 5B-yə. Kiçik hansıdırsa, onu verilmiş ədədə vurub digər ilə böyüklə bərabərləşdirmiş olacağıq. A və V arasındakı münasibəti müəyyənləşdirin. A 2B-yə bərabərdir, V isə 5B-yə bərabərdir. Bu halda deyəcəyik ki, hansı daha böyükdür? İstənilən halda V-dən daha böyükdür. Bunu hardan görə bilərdik? Tutaq ki, B-miz 1 idisə, hamımız olardı 2. Amma B-miz 1 idisə, V-miz olardı artıq 5. Bu halda v adam belə olmuş olacaq cavabımız olacaq hansı d variantı. 70-ci sualda isə baxın, sətir-sətir baxmış olsaq çox rahat şəkildə cavabını çıxardı. Burada 40 40 xəttlər verilib bizə. Baxın, 40 40 xəttlər verilib, yenə 40 40 xəttlər verilib birinci sətirdə. 2-ci sətirdə isə baxın, düz xəttli bir kvadrat verilib, yenə kvadratımız düz xəttlidir. 3-cü sətirdə isə diqqətlə baxmış olsaq, ar arxa çərsəvəmiz bizim necə idi? 2 dənə kvadratdan ibarət idi. Yenə baxın, burada da 2 dənə kvadratdan ibarətdir. Deməli, 3-cü hissədə də 2 dənə kvadratdan ibarət, 1 dənə çevrəm e, fiqurum olmalıdır. Baxın, D variantında bizə nə verilib? 40 40 xətt verilib, bu yanlışdır. C variantına diqqətlə baxsaq, 1 dənə kvadrat var, amma biz dedik ki, çərçivədə 2 dənə kvadrat olmalıdır. C variantı yanlışdır. Hər halda digər variantları saxlayıram. Baxın, burada üçbucaq var, daxilində kvadrat var, dairə var. Üçbucaq, kvadrat, dairə. Dairə, üçbucaq, indi nə əşkidir? Kvadrat əşkidir. Deməli, 2 dənə çevrə daxil 2 dənə düz xəttli kvadrat daxilində baxın başqa bir kvadrat olmalıdır. Yəni bu çərçivəmdir mənim, əsas çərçivə. Doğru çəkək, biraz da səliqəli olsun. Baxın, bu olsun çərçivəm. Çərçivənin daxilində bir dənə kvadrat əskiyiydi. Deməli hansı variant olacaq? İçə üç dənə kvadrat olan variantı idi. Yəni doğru variant bu olacaq. 71-ci suala diqqətlə baxmış olsaq, yenə yəni, burada cihazlar verilib. E variantını elə birbaşa baxan kimi görünür ki, yazıb spi doqmetr. Spi doqmetr. Daha sonra Baxın, burada nə yazılıb? C variantında barometr. Daha sonra diqqətlə baxsaq D variantında yazılıb termometr. B yedə yazılıb ampermetr. A variantında isə diqqətlə baxmış olacaq. Bir az çətindi həqiqətən. Simmetriya yazılıb. Baxın, hardan görmək olurdu? Baxın, burada yazılıb sim. Bu hissədə metr yazılıb metriya. Baxın, burada də yə ya yazılıb, yəni simmetriya yazılmış olacağı idi nəticə itibari ilə bu qaydada. Deməli, baxın, hər biri müəyyən cihazdır, müəyyən nələr üçün cihazlar verilib. İkinci variantda tamamilə fərqli bir anlayış verilmişdi. A variantını götürmüş olduq. 72-ci sualımız hesab əməlləri ilə bağlı bir sualdır. Şərti belədir ki, MNK 0-dan və bir-birindən fərqli rəqəmlərdir. Bu halda verilmiş ifadənin qiymətini tapın. Baxın diqqətlə baxmış olsaq, k+k bizə nəyə verib? n-i verib. Bu alda k istənilən aldı. Müəyyən qiymətlər verə bilərik. Yəni istənilən qədər qiymət verə bilərik. Amma davamında görürük ki, n+n 12 ilə bitib. Bu alda mən deyəcəm ki, ola bilsin n+n neçəsədir. 6+6-dır ki, 12-nə bitir. Yəni 12 olur, 1 yadda qalır. Bu alda nimiz 6 olmuş olsa, k necə olar? k də olar 3. 3 + 1 = 4, 6 + 6 = 12-ni 2 yazaq, 1 yadda. Baxın, 1 yaddadır, 2 də burada 3. Deməli m-in qiyməti nəçə olacaq? 5 olacaq ki, 5 + 3 = 8 bizə versin 7-ni. Süslə bir yerdə, yəni yadda qalan bir yerdə olacaq 8. İndi m-in qiyməti oldu 5, n-in qiyməti oldu 6, k-nın qiyməti oldu 3. 2 dəfə 6 = 12, üstə 5 gəldik 17, üst üst gəldik 20 alınmış olur. Cavabımız olacaq B variantı 20. 73-cü suala baxırıq. Yazıb ki, ana və onun 3 övladının yaşları nisbi 216-ya bərabərdir. Yaşlar tam ədədlə ifadə olunub. Ananın yaşını müəyyən edin. Ananın yaşı iki rəqəmli ədədlə ifadə olunub. Baxın, iki rəqəmli ədədlə ifadə olunduğunu burada bizə xüsusən vurğulayıb. İndi nə edəcəyik? Ana və onun 3 uşağının yaşlarından danışırıq. Yəni 3 dənə uşaq var burada. Ananın yaşı olsun, 3 ha? uşağın hamısının yaşı eynidir. Məsələn, tutaq ki, x, y, z-dir, hamısı bir-birinə bərabərdir. Hamısını vahid olaraq x götürmək olarsam. Yaşları hasil 216'ya beraber ise A vurulsun, X vurulsun, Y vurulsun, Z. Yani hamsa yerine de X yazmış olsam vurulsun, X vurulsun, X beraber dersi, 216 216'ya. Demeli A vurulsun, X kubu beraber 216'ya. Ben şimdi bu tip testlerde ne dedim? Sadece istesem edet düşünebilirim veya 216'ını sade vuruklarına ayırabilirim. Əgər ədəd düşünməyə baxırsınız ki, çətini çəkisiz bu halda 216-nı sadə vurqulayarsa cavabımız rahat şəkildə çıxmış olacaq. 216-nı baxın 2-yə bölmüş olsaq, bu bizə verəcək 108-i. Yenə 108-i 2-yə bölsək, bu bizə verəcək 54-ü. 54-ü yenə 2-yə bölmüş olsaq, bu bizə verəcək necəni 27-ni. Baxın, artıq biz burada üçəm şaqların yaşını düzəltdik. Hərəsinin yaşı 2 olmuş olsa, 2-nin kubu və ya 2 vurusunun 2 vurusunun 2 bizə verəcək 8-i. 8 vurusunun 27-si isə bizə necəni verəcək? 8 vurusunun 27-si bizə verəcək 216-nı. Bu səfər deyəcək ki, 216-nı verdisə, bu zaman deyəcək ki, anağın yaşı neçədir? Baxın, bunlar 2-lər oldu, üçəm uşaqların yaşı 27-dir oldu, anağın yaşı. Cavabımız olacaq hansısa variant, A variantı olmuş olur. 74-ün suala baxırıq. Yazıb ki, aşağıdakı şəkildə təsadüfi qeyd olunan nöqtənin 1, 2, 4 və 5 nömrəli fiqurlara düşməməsi ehtimalını tapın. 1, 2, 4 və 5 nömrəli fiqurların təpə nöqtələri və Ə tepe nöqtələri ya xananın mərkəzində ya təpe nöqtəsində ya da tərəfin ortasında yerləşir. Bir xana bir sahə vahid edir. Baxın, düşməməsi ehtimalını tapmalıyıq. 1-ə, 2-yə, 4-ə və 5-ə. 1-ə, 2-yə, 4-ə və 5-ə düşməmə ehtimalını tapıramsa, deməli digər cellərə düşə bilər, ancaq 1-ə, 2-yə, 4-ə, 5-ə düşməsin. Bu halda nə edəcəm? İlk növbədə bütün kvadratın sahəsini hesablayacam. Baxın, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11. 1 2 3 4 5 6 7 8 9 10 11. Deməli, ümumi kvadrat alınır burada. Kvadratın sahəsi nəyə bərabər olacaq? 11 vurulsun 11-ə, yəni 11-in kvadratına. Bu mənə verəcək 121-i. İndi ehtimalı necə hesablayırıq? Dedik ki, hər hansı bir hadisənin ehtimalını hesablayırıqsa, kəsr xətti çəkirik, kəsrin məxrəcinə ümumi halların sayı yazılacaq, kəsrin sürətinə isə mümkün halların sayı yazılmış olacaq. İndi burada bizdə ümumi halların sayı nədir? Bütöv fiqurumuzun sahəsi, yəni 121. Bəs mümkün olan sahəsi nədir? Mümkün olan sahəsi bizə nəyi xəsir? Baxın, burdakı fiqurlarımız istəyir. Burdakı fiqurların sahəsi isə mümkün olanların sayı olmuş olacaq. Deməli, baxın indi, məsələn 4 nömrəli fiquru hesablamış olsaq, bura 1 2 2 sm-dir. Burada yenə 1 2 3 3.5 sm olacaq. Burada çünki yazılmışdı ki, baxın, həmin fiqurların təpə nöqtələri ya xananın mərkəzində ya da ki, təpə nöqtəsində və ya tərəfin ortasında yerləşir. Deməli bura tam ortada yerləşirsə 0.5 olmuş olacaq. 1 2 3 yarım da burdadır 3.5 alınır. 3.5 vurulsun. Baxın 1 2 2-yə. Bu bizə verəcək 7-ni. Deməli bu 4 nömrəli fiqurun sahəsi oldu 7. Daha sonra bu üçbucağı hesablamış olsaq, baxın bu olsun bizim hündürliyimiz. 1 2 3 4. Hündürlük oldu 4. Üçbucağın sahəsi nəyə bərabərdir? Oturacaq vurulsun hündürlük Oturacaq vurusun hündürlük bölünsün 2. Demek ki oturacaq tapırıq 1, 2, yarısı burada, yarısı burada. Oldu 3. 3 vurusun ündürülük de 4 idi. Bölünsün 2'ye. Bu bize verecek 6'ını. Bunun sayısı oldu 6. İndi trapeziyanı hesablayırıq. Baxın 1, 2, 3, 3 tam 10'da 5. 3 tam 10'da 5 plus 1, 0, 10'da 5. Yani 1 tam 10'da 5. Bölünsün 2. Bu bize neyse mi verecek? 3 tam 10'da 5 üstü 1 tam 10'da 5 yanında. Bu bize verecek 5'i. 5 beş bölünsün 2 bize verecek 2 10'da 5'i. Yəni orta xətt olacaq 2.5. Orta xəttdə və ya tərəflərin cəminin yarısını hündürliyə vurmuş olsaq biz sahəni almış olarıq. İndi diqqətlə baxmış olsaq, burada nə alınacaq? Baxın, burdan bura 1 santimetrdir. 0.5 buradadır, 0.5 də buradadır. Yəni ümumilikdə alınır 2. 2.5-i 2-yə vursaq 5 almış olarıq. Deməli, bunun da sahəsi oldu 5. İndi hesablayırıq 6 + 5 = 11. Amma bir dənə burada da qalıb paraleoqramımız qalıb. Onu da hesablamış olsaq düz cavab tapa biləcəyik. Baxın, bunu necə hesablayacağıq? 2 dən üçbucaq şəklində ayıra bilərik və ya baxın, bu şəkildə düzbucaqlara ayıra bilərik. Düzbucaqlara, üç üçbucaqlara ayırmış olsaq, nə alınacaq? İndi diqqətlə baxaq. Baxın, burdan çəkdik bu hissəyə. Orta nöqtəyə düşüb dedik. Çünki baxın, burada orta nöqtədədsə, burada da orta xəttotu olmuş olacaqlar. 0.5 bura, 0.5 bura. Alınır 1. Bəs hündürlük nə qədərdi? Baxın, 0.5 bura, 1, 2, 0.5 bura. Deməli, bu ikisi verəcək bizə 3ü, 1, 2 Bu ikisi de biri 1'i 5'i alınacak. 3'ü vurursun. 1, 3'ü verir. Yarısı da 1 tam 10'da 5'i verilmiş olacak. Bura oldu 1 tam 10'da 5. Şimdi buranı hesaplasak yine bakın. Eyni figür alınır. 1 burada, 3'ü de burada. 1 tam 10'da 5'i de burada. Bir bu bize vereceği 3'ü. Şimdi ise düz bir akılını olsak. Bakın 0 10'da 5 burası. 0 10'da 5 burada. 1 ise burada. Alınır bir 2. ise 3'üydü. 2 defa daha doğrusu hündürlüğü ne kadar bizde? Baxırıq 1 2 3 bəli 3 üçü idi. 2 vur 3 = 6. Bura oldu 6. 1.5 1.5 3-ü verir 6-da bu 9. Burdan alındı 9. 6 5 11 9 burada. 20 üstə 7, də yetəndə 27 alınmış olar. Baxın 121-də 27 alınmış olacaq. İndi daha sonra nə edirəm? Diqqətlə baxsam bura nə yazılmışdı? düşməməsi ehtimalını tapın. Düşməsi ehtimalı yox, düşməməsi ehtimalı. Bu düşməsi ehtimaldırsa, bəs düşməməsi ehtimalısı olmuş olacaq. 121-də 27 çıxsın Baxın. 121-də 27 bu bizə düşmə ehtimalı idi. Düşməmə ehtimalı isə 121-də 121 - 121-də 121 27 -dir. nəyə görə? Çünki hər hansı bir vahid əsas ehtimal, yəni tam mümkün ehtimal, 100% ilə olan ehtimalım 1 idi. 1-də nə edəcəm? Ehtimalı çıxanda düşməmə ehtimalı tapacam. Yəni 1 - 121-də 27 və ya 121-də 121 - 121-də 121 27. -dir. Bunu hesablanmış olacaq. Bu halda bizə bu nəticə verilmiş olur. 121-də 121-dən 27 çıxanda 94-ü verəcək. Ancaq 121-də 94. İndi baxırıq, cavab variantı hansı da olacaq? D variantı olmuş olacaq. Daha sonra 75-ci suala baxırıq. Operator sualdır. Bu tip operatorlarda demişdi ki, verilmiş işarələrin yerinə toplama, vurma, bölmə, çıxma əməlləri yazmış olsaq cavabımızı almış olacaq. İndi nə etmiş ola bilər? Baxın, 5-i vursaq 2-yə 10, 3-ü vursaq 4-ə 12. Əslində onlar toplasa bizə 22-ni vermiş olacaqdı. Mən dairələr vurur, kvadratlar topluyur. Bu qaydada baxmış olacaq. 3 üsdə 4 7, 2 üsdə 3 5 yətdi və 5 35. Eyni qaydada. Kvadratlar topluyurdu, dairə isə vururdu. 5 üsdə 3 gəlsək 8, 2 üsdə 6 gəlsək 8. 8 və 8 bizə 64-ü verir. Deməli 75-ci sualımızın da doğru cavabı olacaq C variantı.